100% Faiq'a qayıb. 100% möhtəşəm şov. Arzu dilənim zamanı bu gecə baş verər bütün möcüzələr. İllər sonra ənənəsinə sadiq qalaraq xalq artisti Faiq Ağayev silsilə konsertləri ilə yenə də tamaşaçı qarşısında. Faiq Ağayevin konsert öncəsi ən son yenilikləri, özəl qonaqları və bol sürprizləri ilə bugün hər şey daxildə. Acıyla yaşar mı? Ey yüreği yaşananlar unutacak.
ne oldu? Ne oldu? Mahnını bilmirsiniz diye diyandınız. Baxırlar üzüme ki neyineyim. Heç ne, iki nəfərsiz deyə keçirəm. Üçüncünüz olsaydı keçməyəcəydim. Siz özünüzü bizə oxşadırsınız, yoxsa qarda boranda gələ bilməyib? Xeyir bir işlə bağlı. Qardaşın toydu Sibirdə, ora gedib. Hə, siz amma dost kimi dosta sıfır. Yəni, gedə bilərdiniz amma. Gedə bilərdiniz. Bəs toyu kim aparır orada? Çox maraqlıdır, mən də fikirləşirəm. Görəsən, Sibirdə toyu kim aparır? Qardaşın toyudur, amma dostlar deyirlər. Dostlar yoxdur, efirə satdılar. Bir efirə dəymədim o. Dəymədi demək. Yenə də sabahınız xeyir olsun, gününüz təbii ki uğura doğru açılsın inşallah. Bugün hava uğurla soyulur. Açılsın. Uğura doğru gidək yani. İnşallah. Biz sağ qayıtsaq. Biz de inşallah bu günləri verilişdən dərhal sonra uçuruq Moskvaya. Bizdə də toydur orada. Tək ki hər bir evdə toy olsun. Dostlarımızın toyudur. Toya gedirik. Bəli. Amma inşallah ki sağ salamat qayıdaq yenidən vətənə. Sizi mən çox istəyirəm. Vidalaşıram burada sizinlə. Zarafat, şaka yani. Hər birinizi xoş gördük bu günləri. Maraqlı bir efir olacaq. 28-29 dekabr. Artıq hər biriniz bilirsiniz ki, o günlərdən unudulmaz iki gecə olacaq mənim. Sonra maraqlı konsert proqramı olacaq. Təbii ki, zövqlü musiqi olacaq. Zövqlü musiqi olacaq, şov olacaq. Bəli. Mən belə düşünürəm. Gəlin anonsları izləyək, daha sonra ətraflı danışıb qonağımızı dəvət edək. Yüz faiz Faiq Ağayev, 100% mühteşem şov. Arzu dilenen zamanı bu gece baş verer bütün güzeller. İller sonra enenesine sadık kalarak halk artisti Faiq Ağayev silsile konsertleriyle yine de tamaşaçı karşısında. Faiq Ağayevin konsert öncəsi ən son yenilikləri, özəl qonaqları və bol sürprizləri ilə bugün hər şey daxildə. Bəli, bugünləri bol sürprizlərlə hər şey daxil efirdədir. Özünüz də artıq bilirsiniz ki, bugünləri çox maraqlı qonağımız var. Həm danışıq tərzi gözəldir. Bəli. Nə istəyirsən? Bütün bal vəşək istəyir. Hə, deyirəm, baxın, yəni o belə. Gəl qonağımızı dəvət edək. Gözlətməyək sizi. Niyə? Çünki bilirəm, hər biriniz səbirsizsiz. Hələ ifa ilə dəvət edəcəyik. Onun üçün hazırlıqlı olun. Respublikamızın xalq artisti 100% F.A.M. Başıma gətirdim, səni gördüm, özümü itirdim. Heç kimi sevmərəm sanırdım, bir baxışınla yoldan etdim. Ah, bu nədir başıma gətirdim, səni gördüm, özümü itirdim. Heç kimi sevmərəm sanırdım, bir baxışınla yoldan etdim. Yüreğimi ver mənə, söz verirəm sənə, gəl səni xoşbəxt eyləyim. Yeni ver mənə, söz verirəm sənə, gəl səni xoş və xeyləyim. Yalan deyil, yox yalan deyil, gözlərimə bax nə deyil. Səni ay zalım çox sevirəm, gəl səni xoş və xeyləyim. Yalan deyil, yox yalan deyil, gözlərimə bax nə deyil. Ay zalım çok sevirem, gel seni boşta eyleyim. Ay bu nedir başıma getirdin, seni gördüm özümü yitirdim. Hiç kimi sevmerem sanırdım, bir bakışınla yoldan ettim.
verirəm sənə, gəl səni xoşbəxt eyləyim. Eyni ver mənə söz verirəm sənə, gəl səni xoşbəxt eyləyim. Ay can, yalan deyil, yox yalan deyil, gözlərimə bax nədir. Səni ay zalım çox sevirəm, gəl səni xoşbəxt eyləyim. Yalan değil, gözlerime bak nerede. Seni ay zalim çok sevirem, gel seni koş ben eyle. Ay nə qəşəng söz. Amma fark mən qoy birdən baləcə bir səhvimi düzəldim. Mən 28-29 niyə istəyirdim konsert olsun? Çünki iki günün ikisində də iştirak etmək istəyirdim. Heç nə olmaz, 29-u gələrəm. 29-u, 30-u, 29-u ad günümdə. Heç nə olmaz, nə deməkdir? Elə ən qəşəng gündə gələcək. Ən qəşəng gündə gələrəm. Və dəvətnamələrinizi də verdim artıq. Təşəkkür edirəm, Faiq müəllim. Çox sağ olun bu günləri bizimlə bərabər olduğunuz üçün. Açılışı bizimlə etdiyiniz üçün. Düşərli olsun, uğurlu olsun. İki gün hətta biz belə fikirləşirik ki, çox azdır. Amma yenə də bax, bu iki gözəl günü bizə yaşadırsınızsa, çox sağ olun, Faiq müəllim. Hər halda 4 illik fasilədən sonradır. Mən... Sevimli qonaqlarımsız, məmnuniyyətlə sizi gözləyəcəm. Bu arada Xəzər Media böyük təşəkkürüm, həm Xəzər Televiziyasına, haradakı indi yayımdayım və silsilə verilişlərin ilkidir, əziz tamaşaçılar. Həm Xəzər Radiosuna, həm 100.5-ə, həm Araz Radiosuna böyük təşəkkürlərim, çünki informasiya dəstəyini məhz Xəzər Media eləyir. Sabahınız xeyir olsun, bərk geyinin kimi evdən ələ çıxmayıb, soğudur, qar yağır. Hətta mənə Tolik bu saatda zəng vurub ki, Timo, yaxşı çata bildi, istəyir. Yuxudan oyanmışam, çox soyuq görünürəm. O bilərəkdən tez zəng eləmirdi ki, birdən maşındasınız, birdən yolda bidriyərsiniz. Ona görə gözləyib ki, vaxtına çatasınız ondan sonra. Düzdür, çox keçim sağ olun. Sabahın xeyir olsun, eləşək Faiq müəllim. Bir daha xoş gəlmişsiniz. Xoş gününüz olsun. Bolluca konsertdən danışacaq. Hazırlıqlardan danışacaq. Bu, bu öyrəncəlikdir. Bax, öyrəncəlikdən danışım. Girirəm liftə, misal üçün qonşudur. Günün vaxtından asılı olmayaraq, axşamız xeyir. Baxırlar ki, günün gün orta vaxtında niyə axşamı xeyir deyir. Deyirəm, dil öyrəşib, bağışlayın olan şeydir. Mikrofon da öyrəncəlikdir. Artıq 28 il, noyabrın 17-si. 28 il tamam oldu ki, səhnədə. Maşallah. Maşallah. Bundan da çox oldu. Daha da uzun olsun. Amin Allah. Amin inşallah. Amin. Amin. İlk olaraq qiyimdən başlayırıq. Çox maraqlı qiyim seçmişsiniz. Hə, bunu söyleyeyim ki, özüm düzəltmişəm. Çox maraqlı. Hə, boş vaxtı var idi. Hövsələm çatdı, götürdüm belə, nəsə, xoşuma gəldi. Mənaları var üzərində olanlar. 1000 dənə. Misal üçün, heç vaxtı, heç vaxt deməklə. Yaxınlaşma vurar, bilmirəm da, Che Guevara var burada, məhəbbət var, nə yazılıb burada? Hal-hazırda mənim məhəbbətim dəbdir, misal üçün yazılıb. Bəylə xalım da var burada. Hə, hə, nə hissən var, hətta belə görsən, ürəyimin üstü deyil, ürəyinizi kim qırıb? Əşi, ürəyimi qırmaq üçün çox belə səy də göstərmək lazım deyil. Hə, belə tez xətrə dəyilən insanam, amma göstərmək. Amma görsən. Göstərmirəm. Duyğusal mı? Bəs xətrinizə, ürəyinizə dəyən insan necə başa düşməlidir ki, o sizi incidi bardasa belə? Duyğusalam. Bu birinci cavab. O başa düşməyəcək. Mən göstərən deyiləm, mənim bürcüm elədir ki, biz göstərmirik. Biz oğlaqlar daxilən nəyi keçiririksə, zahirən göstərmirik. Amma məhəbbətdən başqa. Məhəbbətdən başqa. Məhəbbəti göstərirsiniz. Düzdür. Təbii, mən, bilsən, elə insanlar var ki,
xanımlar adətən bəylərə indi qardaşlar daha yaxşı bilər. Bütün günü üzr istəyirəm ifadəmi görə dönə-dönə qəmiş olurlar ki, sən məni sevirəm demirsən, sən məni sevirəm demirsən. İnsanlar var ki, demir onu. Sən öz üzərimə götürmə. Hiss eləyir, amma demir. Mən gündə 100 dəfə deyərəm ki, sevirəm. Aha. Hə, mən buna ehtiyacım var. Ki, sevirəmsə deyim. O. Hə, düzdür, əks tərəf şişməsə də. Şişərlər çox olur, fərq bəli. Bilsən, insan var ki, münasibəti düzgün qəbul edir. İnsan da var ki, fikirləşir ki, belə də olmalıydı da, mənəm də, yəni mənə qarşı belə də olmalıydı. Bu, o ikinci tip insanları anlamıram. Demirəm ki, sevmirəm, amma anlamıram. Sən göydən qızıl zəmbirindən düşmüsən, səni bilmirəm, dağın başından götürüb, bilmirəm, qızıl nəyinsə içində gətiriblərmi? Sevirlər, Allaha şükür eləyəmin, deyin ki, nə yaxşı ki, sevənim var. Gör, 9 milyard insan var. Ona qalsa elə hamısı xoşbəxt olmalıydı. Yarı bayarı, 4 milyon yarım kişi, 4 milyard daha da doğrusu yarı qadın. Hamı bir-birini sevib, heç kim də ah, of eləməməli idi ki, ay, mənim sevgilim haradadır. Sevgi tapmaq çətin məsələdir. Tapmışsınız, Faiq müəllim, çox maraqlı. Zaman-zaman olub. Olub. Olmamış olur mu ya? Siz razısınız onunla. Yəni, insan bir dəfə sevir, ikinci dəfə sevə bilmir. Mən məsəl üçün razı deyiləm. Sən necədir? Bir çox stereotiplər, ştamplar var da. Aha. Yəni, dilə düşmüş sözlər ki, insan ancaq bir dəfə sevər. O bəxtəvər insandır ki, bir dəfə sevir və daha sevmir. Doğrunda əslində bəxtəvər insandır, amma bir halda bəxtəvərdir ki, o sevdiyi insan onunla qalsın. Aha. Amma insanlar var ki, misal üçün, iki dəfə ailə qurur. Düzdür. Amma hər iki dəfəsində də səmimidir, sevir. Və mənə elə gəlir ki, hər şeyin ilk dəfəsi, bilməm, hətta adı bədnam çıxmış kiftə bozbaşının da ilk dəfə dadılması hər dəfə yeyilməkdən fərqlənir. Yəni, ilk dəfə onu dadır sana. Misal üçün, indi siz falacasız, cıqqılısız, vaxt var idi ki, Azərbaycanda bilməm, kivi satılmırdı, ananas satılmırdı, bilməm, banan satılmırdı. İlk dəfə gələndə elə bilməm, göydən düşmə bir şey idi. İndi heç kim ona o qədər də təsir eləmir. İndi bağışlayın bəsit bənzətməyə görə, amma ilk məhəbbət də elədi. İlk dəfə dadanda sənə elə gəlir ki, bilmirəm, həyatda bundan böyük zövq heç nə yoxdur. Amma ondan da böyük zövqlər var. Yəni o məhəbbətdən də kişi qadın məhəbbətindən də yüksək şeylər var, amma çox ciddiləşirəm, səhər bir kişidir. Danışaq yenidir təbii ki, düzdür. Ümumiyyətlə, mən fikirləşirəm ki, siz danışında hər birimiz qulaq asılar, dinləməyi çox sevirik. Səhər-səhər belə gözəl söhbətlər olmalıdır mütləq. Amma Aytəkin. Nə var, kimdə Aytəkin? Aytəkin də qulağıma deyir ki, deyir Siva, mən istəyərdim ki, hal-hazırda hər evdən çıxan insan sevdiyi xanıma sevirəm sözünü deməyi bacarsın. Deyin də, hansı kanma budur? Əzizlərim, düzdür, bu vaxtda evdən çıxanlar da var, amma daha tez çıxırlar da işə gedənlər. Evdən çıxırsınız, 100% xanımınız başınıza çevriləcək ki, amanın günüdür, ehtiyatlı ol, yol sürüşkəndi, ərsiz avtomobil idarə edirsiniz. Mən üstüvi isti geyin, siz də əvəzində dönün, deyin ki, can, çox istəyirəm səni, çox sağ ol, çox sevirəm səni. İnanın, evə qaydanda bu adət elədiyiniz süfrəflərdən var, onun 100 qatını görəcəksiniz. Bir də görəcəksiniz ki, siz olmayan da qadın biqudisini bilmirəm, vuracaq saçına, üzünü zəlcəcək, axşam sizi belə bayram sayağı qarşılayacaq. Düzdür, düzdür. Bəli, amma artıq işə gedənlər də WhatsApp vasitəsilə yenə də öz sevginizi etiraf edə bilərsiniz. Aa, bu da yaxşı fikirdir. Pulsuz da olsun, düz demirəm. WhatsApp olsun, SMS olsun, kimsə WhatsApp işlətmir, mənim kimi misal üçün. İşlətmirsiniz. Yox, sən nə danışsan, mən WhatsApp işlətsəydim, 9 milyon Azərbaycan əhalisi mənə yazacaqdı. Çünki 18 ildir nömrəni dəyişmirəm. Faiq müəllim, sağ əliniz mənim başıma. Mən elə bildim deyəcək mən... ki, qalmış köhnəsi. Yox, sağ əliniz mənim başıma. Niyə? Çünki mən hər ay ən gecəyə. Bax, mən hətta əmkarlarımdan soruşuram. Normal bir şeydir ki, ya jurnalist, ya bilmirəm kimsə müğənnini çətin tapsın. İndi biz həmkarlar bir-birimizi tez tapmamalıyıq. O heç. Bax, mən bilirsiniz bir dənə məni... Zəng eləm bu nömrə şəbəkə xarici.
Mən də iki nömrədir. Biri sırf mənim öz ailəm üçün. Yaxınlar üçün. Çox yaxındır. Yəni mənim qardaşım olsun, bacım olsun. Digəri də iş nömrəsi. Digərini də mən eləmişəm. Hansını ki rahatlıqla söndürəcəm, amma mən onu söndürədə mənim ailəm mənimlə əlaqə saxlaya bilsin də. Amma inanın mənə bir həftə mənə bəsdir ki o nömrəni bütün Azərbaycan bilsin. Dostlarında da günah. Tualikdə də günah. Min dəfə demişəm. Xahiş edirəm, bu nömrə vermə bunu. Qorxumdan artıq ona nömrə dəyişəndə verməyəsin. Mən nömrə dəyişməmişəm əslində. Doğrudan Azərbaycanda mobil rabitə yaranandan bilməm 2 ay sonra mı, 3 ay sonra mı telefon aldım, nömrə aldım və dəyişmirəm. Maşallah. Bilmirəm. Mən yəni hətta o vaxtı bilməm institut yoldaşlarım indiyənə kimi eyni nömrə ilə mənə axtarırlar. Çox maraqlıdır. Mən bunu gərək sınayım bir dəfə. Mən geri qalmışam deyəsən, hə? Yox. Dəbdə hər ay dəyişməkdir. Əvvəllər nömrəyə çox pul verirdim, amma indi canım sağ olsun. 5 bat verirəm, nömrə alıram bir aydan sonra. Bu intizamlı sözdür, telefonlara yolun üzü qara telefonlar etdi işimi ilə. Bizdə telefon bağlantısı var verilişdə. Ola bilər, eləyə bilərik, niyə eləmir? Onda siz də vurun da, zəng vurun, zəng vurun. Hə, bəli, sevgi etrafınızda eləyə bilərsiniz, Faiq müəllim buradadır hələ ki. Bu arada, soyuq havada isti, belə hərarətli sevgi etrafı. Amma Faiq müəllim, artıq nömrələri görürsünüz ekranlarınızdan. 404-31 neçə etsə görmədim. Ver nömrələrdən, nömrələri verin, getdi artıq. Bax, zənglərinizi gözləyirik. Qoy olsun, bu günləri fərqlilik olsun. Keçək. Amma Faiq müəllim, 31-im, haradasınız, necə keçirirsiniz? Mən bir 29-u, 30-u konserti keçirim inşallah. Hı. Təsəvvür edirsiniz, 2 günlük, hər gündə 3 saat 10 dəqiqəlik proqram nə deməkdir? 31-i heyim qalsa, əgər mənim canım qalsa, yəqin ki, hansısa istirahat mərkəzində, tamaşaçılarla, dinləyicilərlə, əzizlərimizlə, yeni il şənliklərlə. Yəni kələ qərarlaşmamısınız, yox, olacaq, olmayacaq? Bircə qərarlaşdığım və neçə illərdir həyata keçirdiyim bir şey var ki, harada oluramsa olum, çalışıram saat 11 üçün, heç olmasa, 12 işləmiş üçün gedib Həci xanıma, mamaya dəyirəm. Yeri gəlmişkən, mama baxdırmadan salamlarımız Həci xanıma, bütün Allah mamaları qorusun, anaları amin, qorusun. Amin. Gedib dəyirəm, mamanın gül yanaqlarına maç eləm, sonra gedirəm işləməyə. O, çox maraqlıdır. Mənim bir elanım olacaq. Doğrudan da, harada olar ki sənətkar, sənətçi? Ancaq səhnədə. Səhnədə olmalıdır, düzdür. 31 dekabr, əgər qərarlaşmamışsınız, harada yeni ili keçirəcəksiniz, bizim sizə tövsiyəmiz. Olimpiya stadionunda 31 dekabr çox maraqlı bir konsert proqramı keçiriləcək. Türkiyənin pop ulduzları iştirak edəcək, yerli məşhurlarımız olacaq, Faiq müəllim, bilirəm ki, sizin də xəbəriniz var bundan. Amma bilet əldə etmək istəyirsinizsə, belə deyək, diqqətiniz bizdə olsun. Verilişlə bağlı hər an hansısa bir sualı verə bilərik. İkinci hissədə sualı veririk, üçüncü hissədə yeri gəlmişkən ilk sizinlə başladıq. Efrimizin ilk qonağı kim idi? Hamı da yazdı Faiq müəllim. Doğrudan. Bəli. Deməli, belə alınır ki, o ilk bileti qazanan xoşbəxt insanın, belə deyək də, adını mən də çəkə bilərəm də ki, flan kəsdir odan. Günləri bəlli olacaq mı? Yox, o artıq olub. Hə? Bu günləri, amma yeri gəlmişkən, Faiq müəllim, siz sualı verə bilərsiniz. Ürəyinizdən hansı sual keçir, amma sizinlə bağlı olsun. Sənətinizlə bağlı olsun. Sənətinizlə bağlı olsun. Gəlin, belə eləyək də, düzdür, malı mala qatmaq kimi alınmasın bu məsələni də həyata keçirək. Mən də sizə dəvətnamə verim. Olar, siz olar. Siz də verilişlərinizdə, mən sizə suallar hazırlayaram. Belə çox çətin də suallar olmasın. Əla. Mənim konsertimlə də bağlı belə bir aksiya keçirək. Suallara düzgün cavab verənlər dəvətnamə qazanır. Bəli. Əla. Hə? Mən tam razı. Bu ailəmizin Xəzəri deyil. Bəli. Ailəmizdə şıltaqlıq eləyək, biz də bunu həyata keçirək. Amma elə geri gəlmişkən bu günlərdə 31-nə olan biletlərimizin uduşu ilə bağlı Faiq müəllimlə əlaqədar bir mövzu eləyəcək bir sual olacaq. Onun üçün gözünüz, diqqətiniz bizdə olsun. Amma yeri gəlmişkən də getmək istəyənlər biletlər 9 manatdan 100 manata qədərdir. Yəni ön sırada hadisəni yaxından görmək istəyənlər 100 manatınızdan keçib gedirsiniz konsertə. Bir şey də vurğulayaq ki, informasiya dəstəyi Xəzər Media Center-dir. Təşəkkür edirik.
yeniliklerle yeniliklerini bize itibar edirlər daha doğrusu. Bax belə yeri gəlmişkən Faiq ağayev de öz yeniliklerini bize itibar edib, ekskluzivlerini bizimle paylaşır. Ama Faiq müəllim, sualı siz verəcəksiniz. Bax hansı sualın cevabını istəyirsiniz tamaşaçılar doğru versin. Bəri baştan söylüyorum. İlk dəfə Heydər Əliyev sarayında neçənci ildə konsert keçirmişəm? Bax belə. Neçənci ildə? İlk solo konsert Heydər Əliyev sarayında neçənci ildə olub? Sualımız belədir ki... Mənim solo konsertim təbii ki. Bəli. Mənim solo konsertim neçənci ildə olub? Nəzər alın ki, 88-ci ildən səhnədəyəm. Odur ki, fikirləşim, bir ipucu verim ki, ötən əsrdə olub. İpucu da verildi artıq sizə. Onun üçün diqqətlə... bütün rəylərinizi bizə yaza bilərsiniz. Amma indi isə Faiq müəllim, gəlin sizdən bir ifa alaq. İfadan sonra isə bizə göndərdiyiniz ən maraqlı videoları yayımlayacağıq bu günləri. Buyurun Faiq müəllim. Məmnuniyyətlə. İfa sizdə. Sevirəm bu mahnını. Yeri gəlmişkən... Rabil Səfərli yazıb, sözləri Rauf Sütünündür və bu konsertdə səslənəcək 8 yeni mahnından birisidir.
Maşallah. Elə yeni mahlardan söz açmaq istəyirdim. Az sonra gəlin biz bizə göndərdiyiniz videoları izləyək sizinlə bərabər. Daha sonra isə konsertdə hansı mahnılar olacaq, hansı bəstəkarlar yazıb bu haqda danışacağıq. Live my day as if it was the last. Live my day as if there was no past. Doing it all night, all summer. Təşəkkür edirik diqqətiniz üçün, sevginiz üçün. Çünki hər elan edəndə mindən çox video göndərirsiniz bizə. Yeri gəlmişkən Faiq müəllim. Hal-hazırda bütün bölgələrimizdə zəh gəlir bizə. Hamı izləyir, hamı sevir. Hamıya salamlar. Düzdür, bölgələrimizdən bir çoxunuz bilirəm, istəyirsiniz iştirak edəsiniz, konsertlərdə gələsiniz, dinləyəsiniz. Bir tamaşaçı Lənkərandan bilet udub.
Ha, ben velişlerin birisindeydim. Zen geldi. Düzgün cevap verdim. Bilet verdim. Şimdi geleceğin inşallah. İnşallah. Yeri gelmişken biz de bu şansı sizin için yaradırıq. Bilet kazanıp yeri gelmişken harda olursunuz olun gelebilirsiniz konserde. Beraber. Ama Aksafadan bizi izleyirler. Diler xüsusi salamlar gönderin. Aytaki niye? Kim var orada? Aa, Faik Bey, sizin fanatlarınız zengin. Sizi seven insanlar çoklu çoklu olduğunu zengin. Ben 2008. yılda hemen o bölgede oldum. Aksafa, Qazax, Gəncə, Şəmkir, Tovuz. Cənab Prezidentin seçki təşviqat kampaniyasıydı ve konsertler keçirilirdi. Ve onda Aksafada da iki gün kaldık. Ta olmazın hörmət gördüm, olmazın qayğı gördüm, sevgi gördüm. Həfsus ondan bu yana 8 ildir gedmirəm ora. Ama memnuniyetlə belə bir imkan düşsə yay aylarında yenə gəlib. Həm istirahat edərəm, həm ziyaret, həm ticaret məsələsi, həm konsert. Çok maraqlıdır. Doğrudan bölgələrimizdə konsert düşünmürsünüz. Mən tam səmimi deyim. Düzdür, maddi tərəfdən biz fikirləşirik. O kadar da asan değil. Bunu her birimiz bilirik. Çünkü bu işin içindeyiz. Mesela için Seba ile bize de təklif gelmeseydi şirketten. Biz de bunu elə arzu olarak yani reallaşdıra bilməyəcəkdi. Sadece arzu olarak kalacaktı. Ama bugünkü gündə maddi tərəfdən dəstək var deyə. Təşkilatçı varsa mən də məmnuniyyətli. Mən də məmnuniyyətli. Gə bir yerdə eləyək. İnşallah. Gəlin bir yerdə eləyək. Qəşən konsert eləyək. Tam səmimi deyək. Mən də. Yəni bölgələrdə, rayonlarda yaşayan, çalışan həm yerlərimiz bizdən inciməsin. Bəzi texniki problemlər var ki, onları mütləq çözmək lazımdır. Biz yani burada maddiyatı fikirləşmirik. Yani rayona gedim də pul qazanım kimi fikrimiz yoxdur. Sadece olarak bunun avadanlığı var, musiqiçiləri var. Bunu həll edən təşkilatçılar olduğu halda məmnuniyyətlə gəlib iştirak edərik. Bəli, bəli, məmnuniyyətlə təbii. Yeri gəlmişkən bu şəhərdə iki gün Naxçıvanda konsert verdim. Düzdür, özümüz iştirak etməsək də. Yani təəssüratları mənə gəlib çatdırandı, dedim maşallah olsun. Demek eləyəndə sən oradakı insanları sevindirirsən. Təbii. Hər biri sevərək gəlir. Yani iki gün onlara çatmadı. Üçüncü günü də istədilər. Sadəcə gec idi. Maşallah. Artıq gec olduğu üçün edə bilmədilər. Ama iki gün anışlar. Çox sevirlər axı. Çox sevirlər. Oy, mən Naxçıvan üçün darıxmışam. Ha, sonuncu dəfə yanılmıramsa 2011-12 idi mi mən Naxçıvanda oldum. Və çox insan sığallayırlar orada. Münasibətlə sığallayırlar və məmnuniyyətlə o gözəl qədim Azərbaycanın dilbər güşələrindən birisi olan Naxçıvana gedərdim. Həm ziyarət eləyərdim, çünki orada əsəbi kəf var və gözəl səfalı yerlər var. Həm ziyarət eləyərdim, həm konsert eləyərdim. Yeməklər var, ufak mənim. Bilirəm, bilirəm, kökəlirəm mən orada onu danışma. Buradan Naxçıvanda yaşayan bütün həm yerlərimizə böyük-böyük salamlar. Salamlar təbii ki. Faik mənim, biz birdən sponsorlarımıza təşəkkür edək. Buyurun. Daha sonra ifadə alacaq sizdən. Seviçkom, verişimizin baş sponsoru haqda buyur. Verilişimizin baş sponsoru isə Feminə Xəz Dəri Mərkəzidir. Həm məhsul sayına görə, həm də satış ərazisinə görə regionun ən böyük xəzləri məkanlarından biridir. Feminə'da siz keyfiyyətli xəzləri məhsullarını münasib şərtlərlə əldə edə bilərsiniz. Feminə İtaliya və Yunanistan dəri təşkil edilən xəzləri sərgilərinə xüsusi dəvət alır. Bu sərgilərdə nümayiş olunan ən son dəbə uyğun xəz geyimləri ilə daim öz kolleksiyalarını yeniləyir və sizə təqdim edir. Feminə xəzləri sevənlər deyil, dəri və dublyonka sevən xanımlarımız, həmçinin bəylər də baş çəkə bilər. Feminə xəzləri qalereyası sizə böyük seçim imkanı verən dəri və dublyonkaların çox böyük çeşidini təqdim edir. Bütün bu üstün keyfiyyətləri görmək və sizə layiq olan xəzləri qiyimini seçmək üçün ölkəmizin əvəzsiz xəzləri məkanı olan Feminaya sizi də dəvət edirik. Feminə xəzin həzni yaşa deyirik. Sədərək Ticaret Məkəzi Elit Binası A giriş. Əlaqə nömrəsi ulduz 1000. Təşəkkür edirik və keçid alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuz isə Health Baku Medical Center Klinikasıdır. Hər zaman söyləyirəm ki, sağlamlığınızı qoruyun, saxlayın. Etibarlı məkana müraciət edin. Bizim sizə tövsiyəmiz Health Baku Medical Center Klinikasıdır. Amma təbii ki, dekabr ayının 1-dən 30-na kimi pulsuz həkim baxışları keçilir. Yəni, bu şansı sizə verirlər ki, pulsuz müayinədən keçəsiz. Heç olmazsa, belə deyək, sağlamlığınızı belə qoruyub saxlayasınız. Terapevt, ginekolog, uroloq, androloq, endokrinoloq, ümumi cərrah, ortoped, travmatoloq, həkim qəbuluna öncədən yazılmaq mütləqdir. Əlaqə nömrəsi 055 050 və 070 207 21 26. Amma bu son deyil.
Ross Bakum Medical Center Klinikasında dekabr ayında inşallah estetik plastik uzman dosent doktor Serdar Nasır təklif buyuracaq. Amma bir şey vurğulayaq ki, əgər aynaya baxanda kompleks yaşayırsınızsa, görünüşünüzdən narazısınızsa, mütləq müraciət edin. Əmin olun ki, peşman olmayacaqsınız. Çünki dünyaca məşhur olan professor, məsələ, Health Baku Medical Center klinikasına buyuracaq. Rinoplastika, qarındakı artıq pilərin götürülməsi, üzdə olan qırışların götürülməsi, cavanlaşdırılma, qaşların qaldırılması, göz qapağındakı qırışların götürülməsi, artıq pilərin çəkilməsi, yəni liposaksi, yanıq nəticəsində yaranan izlərin götürülməsi də var. Əgər görünüşünüzdən narazısınızsa, mütləq müraciət edin, əmin olun ki, peşman olmayacaqsınız. Təşəkkür edirik Keçid Alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuz isə yepyeni bir sponsorumuzdur. Keyrakoylas keratin tərkibli saç boyası sözsüz ki, hər bir xanım bilir ki, xarici görünüşümüzdə dəyişiklik etmək istəyiriksə, saç rəngi çox böyük bir rol oynayır təbii ki, amma düzgün saç boyası seçmək lazımdır ki, saçlarımızı yandırmasın, hamar və parlaq etsin. Əziz xanımlarımız, düz, hamar, parlaq və baxımlı saçlara sahib olmaq istəyirsinizsə, Keyrakolors ən doğru seçimdir. Tərkibində təbii kondisioner olduğundan kövrək və incə saçları güclü və sağlam edir. Profesional saç boyasıdır, saçda uzun müddət qalır. Dərini qıcıqlandırmır və giginlik sertifikatlıdır təbii ki. Satış nöqtələrimiz məhdud sayda olduğu üçün hal-hazırda nömrələri söyləyəcəm, elə ekranlarda da görürsünüz. Ən vurursunuz daha ətraflı məlumatı əldə edirsiniz. 050-566-6618 070-672-6600 və keçid alırıq növbəti sponsorumuzu. Növbəti sponsorumuz isə Türkiyə istehsalı olan abaca yuyucu vasitələridir. Abaca yuyucu vasitələrini artıq hər kəs yaxşı tanıyır. Təmizlik baxımından xanımlarımızın ən yaxın köməkçisi olan abaca öz keyfiyyətli məhsulları ilə hər zaman liderliyi qorumaqdadır. Abacanın tərkibindəki ləkə çıxardıcı ətirli maddələr sayəsində evlərinizin hər bir gürşəsi həmçinin paltarlarınız, qablarınız təmiz və gözəl olacaq. Qiymət baxımından çox əlverişlidir. Amma fikirləşməyin ki, qiyməti ucuzdursa demək keyfiyyət yoxdur. Biz sizə həm sərfəli qiymət, həm də ki, keyfiyyət təqdim edirik. Tüm marketlərimizdə əldə edə bilərsiniz. Mənim min deməyimi eşitməyin. Sadəcə gedin, alın, istifadə edin. Əmin olun ki, peşman olmayacaqsınız. Təşəkkür edirik, keçidə alırıq. Və növbəti sonuncu sponsorumuz Təmiz Xalı şirkətidir. Söz ki, bilirik ki, xanımlarımıza ən böyük əziyyət ev təmizliyində düşür pərdələrə, sonra yumşaq mebellərə. Onun üçün biz sizə nəyi tövsiyə edirik? Təmiz xalı şirkətini təbii ki tövsiyə edirik. Bakı və Sumqayıtda ilin istənilən mövsümündə xalça və pərdələrin mənzildən alınıb, təmizlənib, ünvana çatdırılması, yumşaq mebellərin yenicə də təmizlənməsində özünə rəqib tanımayan təmiz xalı daha bir yeniliyə imza atıb. Artıq evinizdə olan döşək və yorğanların yuyulub təmizlənməsini də təmiz xalı şirkətinə etibar edə bilərsiniz. Xaricdən gətirilmiş xüsusi avadanlıqlar vasitəsilə yun yuyularaq qurudulur, çırpılaraq açılır, sonradan isə yüksək peşəkarlıqla sırıqlanaraq yenidən sizin ünvanınıza çatdırılır. Hal-hazırda elə ekranlarınızda da görürdünüz. Bu proses necə baş verir? İşin keyfiyyətinə isə tam zəmanət verilir. Bu da çox vacib bir amildir. Təmizlik vacibdir. Təmizlik isə təmiz xalı şirkətinə etibar edirik. Əlaqə nömrələri 012-555-14-14 012-555-15-15 012-555-16-16 Bütün sponsorlarımıza təşəkkür edirik. Gəl gözəlim, gözəl barışarı gəl gözəlim Sevgimiz alışarı gəl gözəlim Senin yolunda canından keçən sevənim var Gəl gözəlim, gözlər alışarı gəl gözəlim Sevgimiz alışarı gəl gözəlim Senin yolunda canından keçən sevənim var Bu dəfə evdəkilərə salam, xəstəliyə yenilməyən aşıq Azərxanlar oğlunun qonağıdır. Necəsiniz, neymişsiniz? Hoş geldiniz. Xəstəlik onu hansı dostlarıyla düşmən etdi? Dostluğunuz artıq davam eləmir, yoxsa? Gələn çox az oldu. Aşıq nələri sir saxlamaq istədi? Bu sir qalsın. O qiymət verməsi, ana balalıq olma. Azərxanlar oğlu xəstəlikdən sonra inanılmaz dərəcədə arıqladı. Neçə kilo arıqladın, Azər? 42 kilo. Bazar günü saat 18:30-da evdəkilərə salamda.
Bax belə reklamlardan sonra yenidən bərabərik yeri gəlmişkən Aytəkinin evdəkilərə salam verilişini də izləməyi unutmurun. Unutmuruq. Bərabər izləyəcəyik. Niyə? Çünki mənə də çox maraqlıdır. Çox gözəl bir insan evində qonaq olmuşsun Aytəkin, bilirəm. İnşallah baxımlı olacaq. Əminəm. Faiq müəllim. Faiq müəllim. Can. Konsertdən biraz danışaq, repertuardan danışaq. Gəlin başdan başlayaq. 29-u və 30-u dekabr Heydər Əliyev sarayında konsert saat 8-də başlayır. Çünki biz iş gününə təsadüf edir konsert. Ona görə biraz gec elədik ki, cəmaat işdən sonra gəlib yetirsin özünü Heydər Əliyev sarayına. Saat 8-də başlayır. Biletlər çox münasib qiymətədir. 20 manatdan 120 manata qədər. Konsertdə ümumilikdə 23 mahnı səslənəcək. Onun 8-i yeni mahnılardır. Bu arada ilk verilişdir bu promotion arasında, onu da söyleyeyim ki, iki mahnımın yeni versiyaları səslənəcək. Bu 1995-də səslənən Dönmə Geri mahnısının yeni versiyasıdır və 1996-da səslənən Səni Əvəz Eləmir, Əldə Bir Qədəh Şərab ona hətta deyirlər. Onun yeni versiyası səslənəcək, bu 8 mahnıların yeni mahnıların arasında bu olacaq. Çox maraqlı bir səhnə dekoru fikirləşmişik. Mənim bu analoqu olmayan ifadəsindən xoşum gəlmir, amma doğrudandır. Biz də Azərbaycanda elə bir səhnə hələ ki görməmiş. Səhnəkarlarım elə bir dekor qurmayıb, sırf ekranlardan, LED ekranlardan ibarət olacaq dekor. Çox gözəl musiqi kollektividir. 14 nəfər musiqiçidir, 5 nəfər bek vokalçıdır. Hal-hazırda belə dəhşət, gərgin hazırlıq prosesi gedir. Başqa nə maraqlıdır? Soruşun deyil. Köhnə mahnılardan da oxuyacaq. Köhnə mahnılar da olacaq, bəli. Amma hal-hazırda da mən istəyirəm bir ifa dinləyək sizdən, Faiq mənim. Onda kiçici bir miks olacaq. İki, belə deyək, nisbətən retro mahnılarımdan. Buyurun, dinləyin, biraz xəyallara dalın. Gəlin. Hava da belə hava deyə. Yalan sadan sildaş.
edirik Fahim Hanım. Çok sağ olun. Söyleyeyim ki. Kaş ki kısa olmayaydı. Bu tipli demeli 3 mix nəzərdə tutulub. Aha. Biri bax buydu, digəri daha bundan öncə yazılan mahnılardır. Ötən əsrin 90-larında yazılan mahnılardan bir mixdir. Bir də ki hərəkətli mahnılarından ibarət mixdir. Görək bəlkə bu günləri onu da oxudum. İnşallah oxuyacaq. Təbii ki vaxtımız da var. Hələ ki vaxtımız boldu. Qalibimiz var. İki biletimizi qazanan bəli, insan dekabrın 31-də yeni il gecəsini bilmirsiniz harda keçirəsiniz. Yenə də deyirəm Olimpiya stadionunda möhtəşəm konsert proqramı olacaq. Əgər iştirak etmək istəyirsinizsə, biletləri əldə etmək istəyirsinizsə 9 manatdan 100 manata qədər də amma pulunuz çatmırsa, pulunuz çatmırsa biz sizə bu fürsəti yaradırıq. Bugün Faiq müəllimlə əlaqədar bir sual vermişdik. İlk solo konsert Heydər Əliyev sarayında Neçənci ildə olub və düzgün cavab da gəldi. Bu düz 23 il bundan öncə olub. 1993-cü ildə konsert proqramının adı Naz Etməkdir. Bizim qalibimiz də... Tahirə xanım. Tahirə ofisial yazıb 1993-cü ildə. Amma bir nəfərə də tərif düşür. Tərif düşür. Bu mənim ümumiyyətlə ilk solo konsertim neçənci ildə keçirilib. Sualına cavab verib. Kim idi? Duyğu Nurka yazıb. 1991-ci ildə ilk solo konsert olub Yaşıl Teatrda. Bəli, bəli. Onun da adı Gəl Gülüm idi. Çox sağ olun belə parlaq zəkaya görə, gözəl yaddaşa görə. Onda gəlin belə, niyə tərifləyirsiniz ki? Onda elə bax, bu Yaşıl Teatr haqqında yazan, 91-ci il haqqında yazan xanımıza isə Faiq müəllimin biletini hədiyə verir. Olsun. Məmnuniyyətlə mən sizə biletləri inşallah sabah çatdıracağam. Bəli, siz də xəzərlədə birinci günü siz də gəlib biletinizi əldə edə bilərsiniz. Demək, Duyğu Nurka 1991-ci ildə ilk Faiq müəllimin solo konserti olub. Siz qazanırsınız Faiq müəllimin konsertinə biletləri. Amma digər bizim tamaşaçımız Tahirə Ofisial. Düzgün cavaba görə inşallah ayın 31-i Olimpiya stadionunda keçiriləcək konsertə 2 bilet qazanırsınız. Bax belə. Bax belə. Təşəkkür edirik diqqətiniz üçün. Sabahları yenidən gözünüz bizdə olsun. Sabah olmasın. Sabah olsun, amma gözünüz biletlərdə olmasın. Belə. Həmin müəyyən zaman, yəni bu biletlərlə bağlı suallar olmayacaq. 2 gün yəni. Bəli, amma birinci gün. Ancaq sabah olmayacaq, amma birinci gün olacaq inşallah. Faiq müəllim, rəqqaslar olacaq konsertdə. Hə, çox gözəl bir kollektivdir. Yığma komandadır. Mən adətən konsertə hansısa ayrı bir qrupu dəvət etmirəm. Uzun illər boyu Spider kollektivi ilə çalışırdım. İndi Andrey köçüb xaricə, qrup pərən-pərən olub. Amma qrupdan bəzi insanlar var ki, öz rəqs qruplarını düzənləyiblər. Hamımızın çox gözəl tanıdığımız Jessica var. Bax, Jessica və Leyli gözəl 8 nəfərlik bir komanda yığmışıq. İndi hal-hazırda onlar üçün də mənim geyimlərimə uyğun libaslar tikilir. Özü-özlüyündə 32 dənə geyim az deyil. Mənim də çox maraqlı libaslarım olacaq, o barədə konsertdə biləcəksiniz. Və bəri başdan deməyin ki, Faiq Ağayev indi nəsə belə hayküylü mövzu atır. Amma konsertdə da 45 yaşım olur da mən. 29 dekabrda inşallah. Allah can sağlığı versin. Nəhayət ki sevdiyim insanla tanış olacaqsınız hamınız. Bəli. İki gün. Görürsən, heç sizə deməmişdim efir qabağı. Deməmişdi, vallahi deməmişdi. Udu qəlbimin dərinliklərində gizlətdim həmin adam. Odu sevdiyim adam, onun ürəyimdə başqadır yeri tamam. Odu qəlbimin dərinliklərində gizlətdiyim həmin adam. Odu sevdiyim adam, onun ürəyimdə başqadır yeri tamam. Ağlatmayın məni. Faiq müəllim, doğrudan mənim üçün yerlik oldu desəm yalan olur. Yerlik deyil, şok. Mən bilərəkdən bu xəbəri verilişin ikinci hissəsinə saxlayırdım ki, bəlkə kimsə hələ yuxuluydu, bəlkə baxanlar hələ ki, belə də yavaş-yavaş bizim kimi çay-çay-çay özünə gəlirdilər. İndi artıq saat 11-də hamı oyaqdı. Odur ki, inşallah sizi könlümün yarı ilə tanış edəcəm. İnşallah, Faiq müəllim. Allah xoşbəxt eləsin, nə deyəm? Onu qəlbimin dərinliklərində gizləndiyim həmin adam, onu sevdiyim adam. Başka
oradan başqa olur. Amma Tayyip müəllim, belə deyək, repertuarınızda elə bir mahnı var hansını ki onun üçün əsr etmişsiniz? Bilsən, sevgi mövzusu olmasaydı biz nədən oxuyacaqdıq? Çünki nə barədə oxuyuruqsa oxuyaq, vətəndən oxuyuruqsa məhəbbətdir, valideyndən oxuyuruqsa məhəbbətdir, özəl sevgidən oxuyuruqsa məhəbbətdir. Təbii, mən elə gəlir ki, bugünə kimi 350-yə yaxın mahnı ifa eləmişəm. Maşallah. Bu 28 il ərzində, bəlkən bir az yanılıram, bəlkən bir az çoxdur. Demək olar ki, elə hamısı onun barəsindədir, çünki sevgi barəsindədir. Gəlin bir ifa edək, bir mahnı olsun. Bilirəm, hal-hazırda izləyir. Hardan bilirsən, bayaqdan bilmirdin söhbətlərdən. Niyə? Çünki Faiq müəllim belə ürəklə danışırsa, demək, yarın onu izləyir. Əminəm buna. Amma istəyirəm, Faiq müəllim, bir ifa gəlsin. Elə hal-hazırda bizi izləyənin şərəfində. Səslənməsi də məhz elə ailəmizin Xəzərində olmuşdu. Siz bilirsiniz ki, mən bu yaxınlarda bir qədim xalq mahnısını ifa etmişəm. Bilirsiniz ki, bu il Azərbaycanda multikulturalizm ilidir və əslində bu bəyan olunmuş ili biz əsrlər boyu yaşayırıq. Çünki bu torpaqda dinindən, milliyyətindən asılı olmayaraq hər bir millət nümayəndəsi, hər bir din nümayəndəsi konfortlu yaşayır. Və ötən əsrin daha doğrusu ortalarında dahi Rəşid Beybutovun mahnını ifa etmişdi. Qədim xalq, Talış xalq mahnısıdır. Zangeyar adlanır. Onun tərcüməsi də ayın suda əksinə bənzəyən yarım. Yəni, o qədər parıltılı, o qədər gözəl, elə mövzun da üstünə düşdü. Bir az da rəqs eləyək. Buyurun. Dalsa deşte apaya, ağaç begape. Dalsa deşte apaya, ağaç begape. Bunuş halıca sape. Bunuş halıca sape. Nana başlı bom şaraboni, faraboni, tükazi hamron. Dil karda lova
acab qəşəng gəl Səngə yarım, səngə yarım, acab qəşəng gəl Səngə yarım, səngə yarım, acab qəşəng gəl Səngə yarım, səngə yarım, acab qəşəng gəl Bir baxsana, ay ışığı, acab qəşəngdir Sənin eşkin yar qəlbində əl var şələk Oy, ben size teşekkür ederim. Bu ne geçen reaksiydi? Çok güzel. Maşallah. Teşekkür ederim. Ama... Manda kadın seslerini işitti zaten. İşitti. Elnare de. Doğrudan. Bizim Elnare Halilova geldi, kömek eledi. Studiyada benimle beraber ifa etti. Onlar her zaman heyran kalır. Maşallah, dört uşaq. Bəli, bəli. Özde ki, dördüncü uşağı dünyaya getirmezden bir gün önce... Geldi. Bak bu mahnını okudu. Maşallah. Allah var, Allah var. Allah olsun. Buradan onu öpürəm. Can, nəsə deyirdiniz? Yerli pərəsti eləyir Elnara. Yox, xayiş elədim. Valla, çünki uşaq kimi mahnısında da back vokalda mənə gəldi, kömək elədi. Allah var eləsin. Bak, mən tam səmimi deyim. Back vokal deyəndə nəsə bir çox müğənnilər ona... Ona pis məna vermək olmaz. Mən özüm də mənim həmkarlarım üçün bəzən rica edirlər, gedib kömək eləyirəm. Çünki back vokalda... Əsas müğənninin səsi olanda bir o qədər də gözəl olur, amma bir o qədər də rəngarəng olmur, başqa bir səsin olması gərəkdir. Ona görə də mənim bir çox mahnılarımda, misal üçün Ramal mənə Allah canını sağ eləsin kömək eləyib, Samir Cavadzadə kömək eləyib, Elton kömək eləyib, yəni bir çox mahnılarımda bir çox həmkarlarım. Amma həmkar demişkən, inşallah konsertdə onları görə biləcək yoxsa? Zalda. Zalda. Zalda olacaqlar. Çünki konsert mənim konsertimdir. Kimlər olacaq Özüm ama? Oxuyacağım. Bilmirəm, kim mənə zəng eləyib dəvətnamə xahiş eləsə olar. Mən yəni xüsusi olaraq heç kimə dəvətnamə göndərməyəcəm. Bilirsiniz, Çingiz Abdullayev bizim çox gözəl yazıçımız, ədibimiz bir dəfə mənə gözəl bir söz dedi. Günlərin bir günü məndən jurnalistlər soruşdular ki, elə bax, söhbət yerinə gələr, ad günü mərəfəsiydi. Soruşlar ki, ad gününə nə kimi hədiyə istəyərdiniz? Mən də Çingiz Abdullayevin fanatıyam. Dedim, onun bütün bugünə kimi çıxan kitablarını kim mənə hədiyə eləsə, elə bir dünyanı mənə bəxş eləyər. Özü də solo konsertim idi. Solo konsertimi oxudum, ayın onda 30-u bitdi. 31-i səhər bir də görürəm, kimsə qapını sındırır. Yatmışam konsertdən sonra istirahat edirəm. Sən demək köməkçimdir, zəng gəlib ki, bəs təcili olaraq Yazıçılar Birliyinə gedək. Nə məsələdir? Bəs Çingiz müəllim özü sizə kitablarını hədiyyə eləyəcək. Kitablarını hədiyyə eləyəndə uzun danışdım, amma mənası var. Mənə söylədi ki, mən heç vaxtda heç kimə kitab hədiyyə eləmirəm. Ta o vaxta kimi ki, kimsə mənə söyləsin ki, mənə kitablarınızı hədiyyə eləyin də. Bax, eynən də mən konsert dəvətnaməsini, bilməm, zəng gəlib deyirəm yəni, ki, flan kəs qor gəl. Yəni, heç kəs məcburi deyil. Yəni, kim istəsəm? Kim xahiş eləsə, kim rica etsə, ki, mən maraqlıyam bir müğənnə olaraq ki, mənim şovumu görmək istəyir. Gəlib təşrif buyursun, otursun, istirahatını eləsin, bəy balası kimi baxsın. Fahid mənim, hal-hazırda Həci Nuran bizi izləyir. Mən buradan Həci Nuranı salamlamaq istəyirəm. Həci Nuran müəllim. Qatılıram, mən də salamlarımı göndərirəm. Sabahınız xeyir olsun. Xoş gördük sizi. Söyləyir ki, mən də konsertdə iştirak etmək, olmaq istəyirəm. Yəni, izləyin. Həci, sən elə bura saxlamışdın, gözümə zəng elə bilməzdin. Məmnuniyyətlə dəvət eləyəm. Biz Həci ilə... Bərabər əyləşərik Həci ilə inşallah. Çoxdan dostluq eləyirik. Allah sənin canını sağ eləsin. Həci, sən ömründə çoxlu savablar qazanmışsan. Bir çox ailələrə, bir çox imkanı olmayan və sevgiyə və ya yardıma ehtiyacı olan insanlara kömək eləmişsən. Allah təala onun min əvəzini sənə yetirsin, canı sağ olsun. Amin. Var biletin, narahat olma. Hal-hazırda da Moskvadadır, yeri gəlmişkən Həci bugünləri olmasa da inşallah sabah yenidən Bakıda olacaq, amma 6-cı gün yenidən Moskvada sənlə görüşərik. İnşallah. Əmirəm ki, gözləyəcəksən mən orada. İnşallah. Amma Həci biletində narahat olma, mən dədim bərabər gəlsin. İnşallah. Dünənləri... Uzaq başı gördüm, dəvətnamə qalmayıb, bilet qalmayıb almağa, Seva saxlayıram evdə kimi. Yo, Mən, o məşhur bizim operettada kimi babalı adını dəyişirəm. Fayqın boynuna mən həll eləyərəm. Problem deyil. İnşallah. Çox sağ olun. Fayq mənim, bizim qonaqlarımız var. Doğrudan mı? Bəli, Xətai Estetik Klinikasının peşəkar həkimləri bizimlə bərabərdilər. Azər Mirzəyev, Dəri Zöhrəbi həkimi, androloq bizimlə bərabərdir. Axundova Güllər, Güllər yoxa Güllər.
bizimle beraber de həkim ginekologumuz da sabahınız xeyir. Harada gəlir? Buradan gələcəklər. Ha, buradan gəlirlər. Buyurun. Gəlin, gəlin. Gəlin. Hoş gəlmisiniz. Mikrofon varınızdır. Mikrofona ehtiyac yoxdur. Bunu verin. Yoxsa qonaqlarımız hamısı elə bilir ki, mikrofon onlarındır. Mən xoş gəlmisiniz. Təklif elədim, görmədim. Amma görün sizi nə gözəl gündə dəvət etmişik. Respublikamızın xalq artisti bugün bizimlə bərabərdir. Siz də xoş gəlmisiniz. Həmişə siz gələsiniz. Çox sağ olun ki, dəvət edəmişsiniz. Faik mənim də salamlayırıq. Çox sağ olun. Təşəkkür edirəm. Bugünkü gündə bilirəm, biz də artıq ənənəyə sadiq qalaraq hər 4-cü gün Xətai Estetik Klinikası biz xahiş edirik ki, həkimlər göndərsinlər bizə ki, tamaşaçılar izləyir, sualları boldur, həm ginekologiya baxımından sonra. Azər doktor, bilirəm ki, sizin də danışacağınız yetərincə var, bugünləri məlumat verəcəksiniz, ötürəcəksiniz, amma təbii ki, bugünkü gündə nə ilə daha çox sizə müraciət edirlər və onun, belə deyək, müalicəsini tapmaq nə qədər asandı, çətindir, bu haqda siz bizə danışacaqsınız. Mən bugünkü dövrdə, ümumiyyətlə, tüm xəstəliklər belə deyək də təbabətdə artıq aktuallaşıbdır. Yəni ki, nəzər salsaq ki, bir 15-20 il bundan qabaq ki və yaxud da ki, daha da geri bir nəzər salsaq, görərik ki, qabaq ki, devrələ münasibətdə indi xəstəliklər ümumiyyətlə dəyişib. Həm klinikası dəyişib, həm onların əmələ gəlmə səbəblərində müəyyən dəyişikliklər əmələ gəlib. Həm də ümumiyyətlə insanların belə deyək də sinir psixoloji durumu daxili aləmlərində bütün bunlarda müəyyən dəyişiklikləri biz görürük. Bizim sahəmiz belədir ki, mən dermatovenerolog, androloq olduğuma görə mən daha çox biraz o həm dəri estetik məsələlərlə daha ciddi məşğul oluram. Həm də biraz delikat olan bir sahə zöhrəvi xəstəliklər və onların müalicəsi ilə və profilaktikası ilə biz məşğul oluruq. Son zamanlar dəri və saç xəstəlikləri artıbdı ki, hansı ki biz bu xəstəliklərin müalicəsi ilə Xətai Estetik Klinikasında profesional şəkildə məşğul oluruq. Bizdə həm saçın müalicəsi var, həm də əkilməsi. Əkilməsindən bizdə Orxan Gülü məşğul olur. Gəlin, doktor, bu haqda danışaq, amma reklamlardan sonra. Hal-hazırda reklamlara ayrılaq, reklamlardan dərhal sonra yenidən sizinlə bərabər olacaq. Mən ardın gözləyirdim. Sonra bir rəqs eləyirdi, filmdə yenicə qızışdıq, başladı. Yaxşı, Sevəc. Həlqi belə gönləri nə gözəl bir şərk üçün, əlçinin ağzından ürəyim mən geçim. Çala-çala bir zəfərə, nəfəri yurdumuzda, abad olur el ova, kənd şəhər yurdumuzda, yurdumda, yurdumda. Haça-haça günlərimiz, taşa-taşa sellərimiz, yaşa-yaşa ellərimiz, göllərimiz. Yaşan şehirlerimiz, göllerimiz var. Hansa hansa günlerimiz, taşa taşa seyirlerimiz, yaşan şehirlerimiz, göllerimiz var. Edirik. Çox sağ olun. Təşəkkürlər, çox sağ olun. Bugün həkimlərimiz bizimlə bərabərdir. Sizlə sonra danışaram. Üçüncü hissəniz yoxdur deyə sizə dəyib dolaşmıram bu günləri. Doktor, Azər doktor, bayaqları dəri və saçda yaranan xəstəliklərdən danışırdıq. Mən istəyirəm bunun davamını gətirəsiniz. Buyurun. Deməli, son zamanlar dediyimiz kimi bu dəri xəstəlikləri biraz aktuallaşıb. Çünki onun əmələ gəlməsində həm daxili faktorlar, həm də xarici faktorlar rol oynayır. Əsasən də biz çox rast gəlirik dəridə olan səpkilərdir, ləkələrdir. Dəridə müxtəlif, deməli,
patoloji proseslərdir ki, bunlar daxili, bəzən daxili orqanlarda gələn xəstəliklərin nəticəsində əmələ gələ bilər. Həm də ola bilər ki, xaricdən olan təsirin nəticəsində əmələ gələ bilər. Ola bilər qaraciyər ötkisəsində baş verən hansı bir proses dəridə, məsəl üçün, hər hansı bir ləkə formasında. Mən çox üzr istəyirəm. Bax, bu başda bəs şişlər nədən əmələ gəlir? Başda... Gedir, gəlir, gedir, gəlir. Bilə zarafat edir də mənlər. Başda ola bilər ki, saçın altında olan, saç follikullarında olan hər hansı bir iltihab proses nəticəsində bu əmələ gələ bilər və yaxud da ki, tərpi vəzlərin funksiyası pozulduqda orada müəyyən şişkinlik və yaxud da ki... Gündə-gündə saçı fenləyirsən, gündə-gündə ona əziyyət verirsən, o saçın soğancıqları əziyyət çəkir. Bəli. Çox ağrıyır amma... Saça ilə bir ki, kimyavi təsir tamamilə Faiq mənim düz buyurdu. Yəni ki, bu fendi, ütülərdir hansı ki... Yəni saç boyasından istifadə etmirəm. Və kimyavi, hər hansı bir tərkibində kimyavi maddələr olan saç boyalarıdır, müxtəlif, məsəl üçün, laklardır və yaxud maskalardır. Bunlar saçın demək olar ki, strukturunu pozur, saçın ömrünü azaldır. Saçın özü ümumiyyətlə anagen, katagen, telagen devirdən ibarətdir, onun inkişaf mərhələsi. O aradakı mərhələ pozulanda saç demək olar ki, başlayır tökülməyə və yaxud sınmağa və yaxud da ki, saç başlayır seyrəlməyə. Saçın bu xəstəliklərin əmələ gəlməsində digər faktor deməli, saçın kökündə olan deməli, həm pivəzlərin funksiyasının pozulmasıdır. Bəzən görürsən ki, insanlar şikayət edir ki, saçım tez yağlanır. Bu, birbaşa hormonal balansda olan problemlə əlaqədardır. Ona görə də biz ilk növbədə bunu yoxlayırıq. Hormonal sferədə olan bir problemi aydınlaşdırmaq üçün biz qanın analizlərini edirik, hormonları yoxlayırıq. Eyni zamanda biz deməli, qurd xəstəliklərini aşkar eləmək istəyirik, görək ki, burada var ya yoxdur. Çünki onlar da saçda problem yaradan əsas faktorlardan biridir. Bir də ki, saçda, məsəl üçün, son zamanlar biz rast gəlirik, tez-tez ocaqlı saç tökülməsini, yəni ki, tala-tala müxtəlif nahiyələrdən saçın tökülməsini müşahidə edirik. Səbəb birinci növbədə... Saçda deyil, bəylərdən bəli, üz nahiyəsində, çənə nahiyəsində də ola bilər, bəzən nadir halda bədənin digər nahiyələrində də ola bilər. Burada əsas birinci yerdə dayanır stres faktor, yəni ki, əsəb sinir sistemi. Sinir sistemi birinci, hər hansı bir həyəcan, qorxu və yaxud insanın keçirdiyi bir gərginlik nəticəsində bu baş verir. Məsələn, səhər axşam yatır, səhər tezdən gəlib durur, görür ki, saçın müəyyən nahiyəsində saç tökülmüşdür. Doktor, başım ağrıdı həyəcandan. Çox yəni aktual bir məsələdir. Bəzən bu gərgin işlə məşğul olan insanlarda, istər fiziki olsun, istər əqli olsun, işlə məşğul olan insanlarda biz bunu müşahidə edirik. Və dediyimiz kimi, bizim klinikada məhz bu saçın tökülməsi ilə bağlı, seyrəlməsi ilə bağlı bütün problemlər həll olunur. Yəni ki, əvvəlcə biz onu kompüterdə diaqnostik edirik, aydınlaşdırırıq ki, bunun səbəbi nədir və lazımsa digər analizlər, müayinə metodları keçirik. Xəstə və ondan sonra biz başlayırıq xəstənin müalicəsi ilə məşğul olmağa. Saçın müalicəsi ilə məşğul olan həm həkimdə, həm də xəstədə səbr olmalıdır. Yəni ki, bu elə də asan bir məsələ deyil ki, xəstə gəlir və bir həftədən 10 gündən sonra bunun saçı bərpa olunur. Biz ondan bəzən aylarla işləyirik. Minimal olaraq birinci trimestri götürürük, yəni ki, birinci 3 ayda biz müşahidə edirik. Ona görə ki, saçın follikuldan düzəlmə mərhələsi o 75-80 günü... Uzun çəkən prosesdir. Proses uzun çəkən prosesdir. Bu, minimum 3-6 ay ərzində bu proses davam edir və əgər xəstə həqiqətən o həkimin dediyi o deməli bütün o göstərişlərə əməl edirsə, sonda nəticə çox yaxşı olur. Aha. Əsasən də bu cavan, orta yaşlı insanlarda çox özəl, yaxşı nəticələr biz əldə edirik. Amma gəlin biraz zöhrəvi xəstəliklərdən və sonsuzluqdan danışıq. Mənim sənətimin digər bir sahə, yəni ki, dəri zöhrəvi olduğuna görə həqiqətən də biz, mən həm də zöhrəvi xəstəliklərin müalicəsi ilə məşğul oluram ki, bu da indiki zamanda öz aktuallığını saxlamaqdadır. Bu da ondan irəli gəlir ki, insanların əsasən də gənc nəslin bu sahədə maariflənməsinin kifayət qədər olmamasıdır. Bu maariflənmə əslində birinci ailədən başlanmalıdır. Sonra bu başlanmalıdır məktəbdən və sonra da cəmiyyətdə insan ya bu oxuyursa bu institutda və digər harada işləyirsə orada deməli bunu yəni ki öyrən bunu hardansa bu oxumalıdır, bilməlidir və yaxud buna deməlidirlər bunu. Ki müəyyən məsələlər ki var bu intim məsələlərdir və yaxud cinsi xəstəliklərdir. Bunlarla yəni ki bunu aydınlaşdırmaq və bunu dəqiqləşdirmək lazımdır ki, bu xəstədə əgər bu problem varsa, bu hardan qaynaqlanır. Cinsi xəstəliklər təbii ki, cinsi olan yayılan xəstəliklərdir. Bunlar doğrudan da çox deməli, xəstəni narahat edir, xəstənin əsasən sidik cinsiyyət sistemində diskomfort olur. Onlar sidiyə tez-tez çıxırlar, qarın boşluğunun aşağı nahiyəsində, qasıq nahiyəsində ağrılar olur. Bu ağrılar bəzən belə ayaqlara doğru iradiyyatçı edir. Kişilərdə bu ağırlaşa gətirir, prostat hallarına gətirir, prostatit hallarına gətirir. Yəni ki, prostatit də bildiyimiz kimi həm kəskin və həm də xroniki olur. Cavan adamlarda kəskin prostatiti biz müşahidə edirik ki, vaxtında həkimə müraciət eləmirlər, o lazım olan müayinələrdən keçmirlər və sonda
Bu çox ciddi problemlərə gətirir. Yəni onun əsas da ilkin deməli əlamətləri prostatda deməli ağrı, dediyim kimi sidik cinsiyyət sistemində diskomfort, gecələr sidiyə durma və sonra bu bunun fəsadı ağırlaşaraq bu gətirir. Deməli spermatozoidlərin hasil olma prosesini pozaraq sonsuzluğa qədər gətirib çıxara bilər. Ona görə də mən məsləhət görərdim ki, həm gənclər, həm deməli orta yaşlı insanlar bu məsələlərə diqqət artırsınlar. Əsasən də yeni ailə quran deməli insanlar, yəni ki cütlüklər mütləq şəkildə gəlib deməli müayinədən keçməlidirlər. Bu yəni ki indi biz elə bir dövrdə yaşayırıq ki, fərqləm, yəni ki burada bir utanmalı bir şey yoxdur. Yəni ki bu cəmiyyətdə bu xəstəliklər həmişə olubdur. Və əsasən də ona görə bu artıb ki, insanlar bunun səbəbini və bunun qarşısını almaq yollarını bilməyiblər. Bunu ona görə mən elə başa düşürəm ki bunu yəni ki daha da bu sahədə olan maariflənməni artırmaq lazımdır və istər məktəbdə, istər institutda bu uşaqlar deməli bu sahədə öz biliklərini artırmalıdırlar və onlara düzgün məlumat verilməlidir və düzgün ünvana müraciət etməlidirlər. Bəzən o xəstələr gedirlər başqa bir sahənin həkimlərinə müraciət edirlər. Mən bir söz demirəm. Yəni ki biz həkimlərin hər bir şeydən biz bilgiliyik və bilirik. Məsəl üçün mən dəri zöhrəvi həkimiyəm. Ancaq mən əgər mənə xəstə müraciət edirsə, kardioloji xəstə və yaxud ki mədə bağırsaqla bir xəstə müraciət, mən onu o istiqamətdə yönəldirəm. Mən o xəstəyə heç bir məsləhət, yüngül bir məsləhət vermək olar, amma professional müalicəni bunu o sahənin həkimi aparmalıdır. Doktor dəhşət də bir nədir? Bir çoxları özlərini müalicə edirlər. Bu çox pis fəsadlara gətirir. Çox pis fəsad. Yəni dağınıqlı intim həyat keçirən insanlar var. Qorunmayan insanlar var. Bu maarifli ilə bağlıdır. Yəni bu ən böyük zərbəni sabahına vurur insan. Yəni uşağı olmalıdır, ailəsi olmalıdır. Və bu mənada nə özü-özünü müalicə eləməlidir, nə də ki, əşi keçər prinsipi ilə yaşamamalıdır, peşəkarlara müraciət edir. Amma artıq xanımıza sualı ünvanlayır. Cinsi yolla keçən virus infeksiyaları. Mən bu haqda danışmaq istəyirəm. Cinsi yolla keçən virus infeksiyalarına ən çox rast gəlinəni papiloma virusudur. Papiloma virusu cinsəl nahiyənin dəri və selikli qişalarında papilomaların, yəni kandilomaların, ziyillərin, ətxalların əmələ gəlməsi ilə özünü biruzə verir. Və bunun ağırlaşması olaraq niyə bu haqda danışmaq istəyirəm? Çünki bu xəstəlik bəzi hallarda yəni çox önəmsəmirlər. Ancaq bu xəstəlik deməli uşaqlıq boyunu xərçəngin əmələ gəlməsini artırır. Ümumiyyətlə papiloma virusları İki növü ayırd edilir. Birinci növü yüksək kanserogen viruslardır ki, hansı ki bunun bir neçə tipi vardır. Ən çox rast gəlinənin də 16 və 18 tipidir ki, bu tiplər əgər xanımlarda rast gəlinirsə, bu uşaqlıq boyunu xərçəngin əmələ gətirir. Və ikinci tip vardır ki, bu aşağı kanserogen tiplərdir ki, bu isə 6 və 11 tiplərdir. Bu hallar olursa, yəni bu tiplərə rast gəlinirsə, bu sadəcə ziyillərin və xalların aradan götürülməsi ilə, yəni müalicə olmaq olar. Ümumiyyətlə bunun deməli bu virusların aşkar olunması uşaqlıq boynundan götürülmüş yaxmanın PCR metodu ilə deməli PCR metodu ilə biz analiz edirik və bu virusun hansı tipinin olduğunu müəyyən edirik. Qeyd etmək istəyirəm ki, bunun müalicə üsulu ümumiyyətlə əgər xanımlar bu hallara rast gəlirsə, yəni ziyillərə xallara rast gəlirsə, mütləq həkimə müraciət etsinlər. Müalicə üsulu bizim klinikada lazer üsulu ilə aradan götürülür bu xalların vəziyyətlərini və kimyəvi maddələr vasitəsilə arada götürülür. Qeyd etmək istəyirəm ki, əgər bu xallar və ziyillər varsa, bu qadınlar yoluxucu hesab olunurlar. Və bu ziyilləri aradan götürüldükdən sonra yoluxuculuq qabiliyyəti aradan itir və daha sonra isə virulentliyi aşağı salan dərman preparatları ilə müalicəni davam etdiririk. Təşəkkür edirik. Bütün məlumatları elə yeri gəlmişkən ekranlarınızda əlaqə nömrələri görürsünüz. Daha ətraflı məlumat zəng vurub əldə edə bilərsiniz. Sizə təşəkkür edirik bugün gəldiyiniz üçün. Belə deyək də, tamaşaçılarımıza bilgi verdiniz. Artıq bundan sonra əminəm ki, müraciət edəcəklər. Sevinçkim, qısaca sponsora da təşəkkür. Verilişimizin baş sponsoru Fevinə Xəzləri Mərkəzidir. Növbəti sponsorumuz Keira Corlas keratin tərkibli saç boyasıdır. Təmiz xalı şirkətidir. Növbəti sponsorumuz ABC yuyucu vasitələrdir. Xanımlarımızın nömrə 1 seçimi və Health Baku Medical Center klinikasına təşəkkürlər düşür. Müayinədən keçirsiniz, sağlamlığınızı da qoruyub saxlayırsınız. Təşəkkür edirik. İndi isə geyimimizə görə hər zaman olduğu kimi Koko Baku'ya təşəkkürlər düşür. Yeni kolleksiya var, sonra ziyafət geyimləri var, seçim boldur. Təşəkkür edirik Koko Baku'ya bax bu gözəl seçim üçün. Növbəti təşəkkürümüz olacaq Edelweiss şirkətinə, çiçəklər. Düzdə
gəlmişdi. Xanımız da buradadır, amma bunu Faiq müəllimə göndəriblər. Təşəkkür edirik. Növbəti təşəkkürümüz olacaq saç və makyaja görə hər zaman olduğu kimi in studiyam. Saçımız Nuranə, makyajımız isə Zeynəb. Qızlarım, əliniz qolunuz var olsun. Bilirəm, işiniz boldur. Təşəkkür. İndi isə sonda Faiq müəllim. Sizdən bir ifadə dinləyək. İnşallah hər kəsi 29-30 dekabr səbirsizliklə Heydər Əliyev sarayında gözləyirik. Gərək mahnısını ifa etmək istəyirəm. Hamınız dəvətlisiniz, əziz tamaşaçılar. Doktorlarımıza da müraciət edirəm. Gəlin, gərgin işiniz var. Gəlin, istirahat edin. Ailəmizin Xəzərinə böyük təşəkkürlər və gözümüzdə yeriniz var. Bugün dəvət etdi. Sizinlə bərabər oldum. Çox sağ olun. Siz sağ olun. Musiqi gəlsin. Qəşəng mikrofonu da lütfən rica edirəm. Əllər əlimə toxunsun gərək, çünki o əllərdə bəxtim yazılır.